Sinoptikdə bandasız, biz qaldığımız yerdən davam edirik, anons etdik. Amma istəyərdim bir kiçik bir giriş edəm sizinlə ki, fəlsəfə məncə çoxları üçün çox darıxdırıcı, hətta anlamadıqları bir elmdir, amma insan olmaq üçün hər kəsə bir fəlsəfə lazımdır. Biz çox xoşbəxt insanlarıq ki, bizim elə bir şairimiz var ki, o bizə fəlsəfəni çox ritmik, çox poetik formada hər birimizə anladır və o dərəcədə gözəl anladır ki, biz hətta ölümü belə sevə bilirik. Bugün ədəbiyyatımızın əcdahası Ramiz Rövşənlə həmsöhbəti bu şərəfi bizə layiq gördüyünüz üçün təşəkkür edirik. Xoş gəldiniz. Xoş gəldiniz olsun. Çox şadıq studiyamızda sizi görməyə. Qarşılıqlı. Çox sağ olun. Ramiz bəy, Hans Andersen çox zamanlar uşaq şairi, uşaq yazarı, daha doğrusu uşaq yazarı kimi qiymətləndirilir və indiyə qədər bu belədir. Dəfələrlə o israr edirdi ki, mən uşaqlar üçün yox, mən böyüklər üçün yazıram deməkdən bəlkə də yorulmuşdu. Çox maraqlıdır ki, böyüklərin şairində nə dəyişdi ki, o üzünü uşaqlara xitab etmək üçün çevirdi? Andersen doğrudan da həmişə deyir, mən böyüklər üçün yazıram. Andersen böyüklər üçün yazıb da, xeyl əsərlər yazıb. Amma əsərlər uşaqlar üçün yazdığı əsərlərin şöhrətini qazana bilmir. Nə qədər qəribə olsa da, dünya haqqında, insanlar haqqında, həyat haqqında, hər şey haqqında əsl dərin fikirləri Andersen uşaq hekayələrindən, ağlarında deyə bilib. Böyüklərin üçün yazdığı əsərlər o cür dərin məzmunu daşıya bilmir, yəni. Olan budur. Uşaqlarla bağlı mən sizə deyim ki, mənim bu son iki kitabım deməli uşaq kitabıdır. Göyərçinim gəl görüm. Şeirli şəkildə əlif var. Belə bir kitabdır. Bir də gizlənmişəm tap məni. Belə iki kitabım. Bu davam edəcək. Bu il artıq yenə bir kitabım təqdim edirəm ki, hər il ən azı iki kitab uşaqlar üçün mən eləyəcəm. Bu gizlənmişəm tap məni də şeirlərin çoxunu mən 80-ci illərdə yazmışam. Onu öz balalarıma yazmışdım. Amma çap eləməmişdim. Elə saxlamışdım. Mən elə bilirəm ki, sözün düzü mən bunu bilirəm. Demişəm, mənim heç vaxt cavanlıqda, hətta 30, hətta bəlkə 40 yaşında da elə bir təsəvvürüm ola bilməzdi ki, bu yaşda da, yəni 70 yaşında da şair ola bilər, bu şəkildə də şair ola bilər. Amma zaman gəldi, yəni ən azı özümə sübut elədim ki, ola bilər. Mənə elə gəlir ki, bu uşaq kitabları ən birinci mənim 70 il yaşamağımın özüm üçün bəraətidir. Yəni mən əgər bu yaşa gəlmişəmsə, mütləq bu körpələr üçün uşaqlar kitabları yazmalıyam. İkincisi, bu kitabla birisi də uşaqları peyvənd deyirlər körpəlikdən ki, nə xəstəliklər tutmasın, uşaqları qorumaq. Bu, elə bilin ki, bir dil mənasında, mənəviyyat mənasında bir peyvənddir bu kitablar. Bunu mən belə təsəvvür edirəm. Uşaqlara dünyanı tanıtmaqdır və eyni zamanda dünyaya uşaqları münasibətini formalaşdırmaqdır. Amma ən əsas, mən sizə deyim ki, uşaq kitabları, biz deyirik ki, uşağı formalaşdırır da. Bizim ədəbiyyatda mənim ən sevdiyim uşaq şeirləri bizim klassiklərimizin şeirləridir. Sabirin, Abbas Həyətin, Abla Şaiqin, sonra da maraqlı şeirləri var. Amma sonra biliriz ki, Sovet dövründə biraz bu gələcəyin kommunizm qurucusunu yetişdirmək, biraz ideoloji şeirlər çox idi. Amma mən bunu sizə deyə baxam, mən niyə yazıram belə gözəl klassikamız ola. Sizə baxsanız o şeirlərdə bir qərəbə, düzdür, Çernyayevskinin Vətən dili kitabı ilə bağlıdır. Görün, Rus nə qədər Azərbaycan dilinə, Azərbaycan mədəniyyətinə, təsirinə nə qədər kömək etmiş, nə qədər xidmət edən belə bir Rus da var. İndi Vətən dili kitabı sizə deyim, çap edirlər, belə böyük. Bütün o da gedən əsərləri, yazılar, hamısını çap edirlər. O da çox maraqlı bir işdir, mənə də göndərdilər və çox maraqlı gəldi mənə. Siz bizim əgər o klassik uşaq şiirlərinə baxsanız, orada bir məqam gözlər. Uşağın xarakteri yetişimdə buyur. O da deməli, bir hamısının sonluğu qəribə bir minusa gedir. Qəribə bir sonluqlar, qəribə bir yoxluğa gedir. O dahiyana şiirlərin, uşaq və buz. Yadınızdadır, axırda əriyib suya dövərsən, axıb çaya gedərsən. Ya tutaq ki, soban açınca gözün qalar iki boynuzun, xəbərdaram işindən, qutarmaram işindən. Yəni bu mənada mən istədim ki, bu şeirlərdə Amerikan cizgi filmlərindən, ümumiyyətlə, biz bir də bütün dünyanı Amerikan cizgi filmləri götürüb, yəni Hollywoodun cizgi filmləri götürüb və o cizgi filmləri də mən istədiyim, o da xarakter yetişdirir axı. Orada siz fikir verirsiniz, yəni təbii Disney'in dahiyana əsərləri var öz yerində, amma hətta onların özündə də bir qərib, biraz gücün deməli tərənnümü var, güc, ümumiyyətlə, bütün filmlərində. Güc gözəl şeydir, ədalətli güc.
Çünkü ədalətsiz güc öz özündə dağıdır, ətrafında dağıdır da. Biz onu Sovet dövründə də gördük, yəni bütün dünyada görmüşəm. Deməli, güclü uşaq böyütmək, amma ədalətli və rəhimdil uşaq böyütmək. Həmən düşüncəm budur. Bu şeyləri bayaq siz baxdınız. Deməli, o şeyi deməz, balıq üzür hovuzda, hovuzda, çar hovuzda. Pişik qıraqdan baxır, ağzının suyu axır. Balıq deyil, baldır bu, vay, yemədim, qaldı bu. Abrın olsun, ay pişik, adın qalsın, ay pişik, nə pisursan açandı, cayın ağın var, dişin var, sənin payın sıçandı, balıqla nə işin var? Yəni bu, belə bir atmosferdən bir şey deyim, uşaq şeylərindən sonra mən daha verəcəyi yox. Mənim bunlardan sonraki yeni bir kitab, deməli, hazırlamışam. Bu kitablardan gəl dost olaq qurbağa adı belədir. Nədir bu kitab? Yəni, mən necə tanıtmaq istəyirəm uşaqlara? Yəni, bu, mənfi imicli canlılar haqqında. Bəli. Amma onlara ya sevgi ilə, mən ümumiyyətlə, mənim əvvəldən düşüncəmdə bu həmiş olub. Mən paradoksal yanaşmağı çox sevirəm ömrüm boyu. İlan balasını yazmışam, yəni yazanda da bütün miflərdə, bütün dini kitablarda mənfi olan ilan haqqında. Mənim ki, orada kifayət qədər müsbət insani şey yazmışam. İndi istəyəm, mən oyun görüşdə də dedim, sizə bir fərqi göstərəcəm. Məsələn, tutaq ki, təzə kitabdan bir şey, Ağca Qanat şey. Adın Ağca Qanatdır. Gör, nə gözəlcə addır. Adamları sançmağın heç adına yaraşmır. Vız-vız edir bu sumağın. Qanadına yaraşmır, vızıldama, bəsdir, sus, bu cür uçmağı tərk et, ya adını dəyiş dost, ya da sancmağı tərk et. Yəni, uşaqları çox gözəl tərbiyə. Amma sizə deyim, əgər mən deməli ənənəni davam eləsəydim, yəni bunun ardınca gələydi. Ya adını dəyiş dost, ya da sancmağı tərk et. Yoxsa qapaz alarsan, lap xurtkaşı olarsan. Rəmiz mənim. Bunu getməyin. Bura getməyin. Elə əsərlər var ki, onlar üçün adı var ki, uşaqlar üçün yazılıb. Məsələn, Zipürnin Kiçik Şəhzadəsini uşaqlar üçün biri yazır. Amma halı ki, biz böyük yaşda da onu oxuyuruq. Sizin bu şeirlərinizdə necə uşaq şeirlərinizdə necə böyüklərə vermək istədiyiniz mesajlar var mı? Mən sizə deyim, yəni mahiyyət etibarilə əlbəttə var. Yəni, əslində, uşaq şeirləri yazmaq təkcə şairlik deyil. Oradan psixoloq olmaq lazımdır. İkincisi də ki, müəllim olmaq və görmək lazımdır. Bütün deməli, indi fikir verirsiniz bu canlılar, sonra predmetlər, sonra deməli, təbii ki, burada mənim nəvələrim rolu oluyor və nəvələrimi vanlayıram. Eyni zamanda bütün balalar hamısı mənim nəvələrim. Kitabların hamısının axırında var ki, öz nəvələrimə və bütün balalarımıza mənim hədiyələrim. Kitabın hamısı belədir. Şübhəsiz, tanıdırsan və fikri müəyyənləşdirirsən. Uşaq şeirində çox şey demək olar. İnsana ən birinci eqoizm deyil. Özünü sevməyi öyrətmək lazım ki, o insan başqalarını da sevsin. Özünü sevməyən heç kimi sevməyən? Özünü sevməyən heç kəs sevməyən. Amma özünü sevmək eqoizm səviyyəsində olmamalıdır. Yəni, yani insanın özünə sevgisini və hörmətini. Ondan sonra bütün hər şeyə canlılara, insanlara. İndi bir eqoist fikir söyləyəcəm. Əslində siz ata yaşında bu şeirləri yazmışsınız. Nəvələriniz dünyaya gələndən sonra artıq çap etdirmişsiniz. Biz uşaqlığımızda o şeirlərdən məhrum olmuşuq, amma bu xoşbəxtlik uşaqlarımız yaşayır. Çox sağ olun. Bunu öz günahım kimi qəbul edirəm. Rəmiz müəllim, bir də gəncliyinizdə yazdığınız şeirləri indiki gənclərə ərmağan eləyirsiniz. Sevgi açarı kitabı altında. Məndə bir sual yaranır. İndiki gəncliklə bağlı o qədər fərqli fikirlər var ki, məsəl üçün, çağdaş gənc sevərkən əlini qoy əzizim əllərimin içinə və yaxud qoy dincəlsin əllərin əllərimin içində demir. Yəni, bugün dəyişən dünyamızda, dəyişən dəyərlərlə necə hesab edirsiniz? Ramiz Rövşən poeziyası bu dəyişən dəyərlərlə mübarizə aparıb insanı saf sevgiyə kökləyə biləcək mi? Bilirsiniz, söhbət mən saf və ya çirkli sevgi anlayışını məndə yoxdur. Məqsədli, məqsədsiz sevgi. Məqsədli, məqsədsiz sevgi. Məqsədli, məqsədsiz sevgi. İndi də olub, 100 il bundan qabaq da olub, 500 il bundan qabaq da olub, hətta 1000 il bundan da qabaq olub. Yəni, məqsədli, məqsədsiz. Məqsədli sevgi artıq sevgi deyil. Yəni, məqsədli heç nə. Yəni, məsələn, tutaq ki, məqsədli şeir də şeir deyil. Yəni, şeir özü ilə məqsədli. Yəni, hər şeir yazan adam şeir vasitə deyil ki, şeir məqsədli, yəni sən yazırsan. Yəni, şeir nə üçünsə vasitədirsə, xırmaydındır, onda bu şeir deyil bu artıq. Eləcə də sevgidir.
Yəni ya sevgi sənin üçün nələr üçünsə vasitədir, artıq o sevgi olmur ki, o sevgi deyil. Mən sizə deyim ki, mən çox görüşləmir ki, cavanlarla. Hətta çoxlarının düşündüyündən qalqda artıq görüşləm. 18-20 və mənim oxucularım içində çoxdur onlar həddən artıq. Mənim səhvlərimdə də çoxdur cavanlar. Mən bir mənalı olub ki, deyim ki, insanın mahiyyəti heç vaxt dəyişmir. O görünən, üzdən görünənlər aldadıcıdır. İnsanın mahiyyəti dəyişmir. Həmin insandır, bir il qabaq ki, də həmin insan idi. Dəyişən ətrafdır, dəyişən mühitdir, dəyişən münasibətlərdir. Yazıda Sovet vaxtı belə bir anlayış vardı. Çox populyar deyirlər ki, formaca, milli məzmunca sosialist ədəbiyyatı. Və adamlara çatmırdı ki, millilik forma deyil. Millilik məzmundur, yəni paltarı dəyişməklə deyil, millilik münasibətdir, yəni mentalitet o münasibətdir, o münasibətlər də millisiyə dəyişir. Yəni insanlar bir vaxtlar nədən üfüsə qeyb ölərdilər, amma indi onu çox sakitcə qəbul edə bilirlər. Bunları da sakitcə baxmaq lazım, bunlar hamısı. Deməli, bütün bu qatma qarışıqlığın sonunda yenə durulma gedir və aydınlaşma gedir. Amma yəni mən sizə yenə dedim, bir də deyirəm, yəni mən elə bilirəm ki, sevgi əbədi bir anlayış, necə ki, poeziya, sevgi və o sizin dediyiniz o şeirin özü də mənim o təxminən 18 yaşımda yazdığım şeir. Mən burada hətta məktəb şeirim var. Çox xahiş edərlər məndən ki, məktəb vaxtı, məktəblər Ramizin yazdığı şeir də var. Və sizə deyim ki, mən o şeirləri bir-iki tədbirdə oxumuşam və uşaqların reaksiyasını görmüşəm. Bir eyni reaksiyadır, bax, mənim sinif yoldaşlarım necə reaksiya verirlər, indi də reaksiya verirlər. Və mən bir neçə dediyim sözü bir daha təkrarlamaq istəyirəm. Əxlaq, əxlaq anlayışı. İki cür əxlaq var. Biri var çörək saplanmış əxlaq, biri var içəriyə saplanmış əxlaq. Çörək saplanmış əxlaq, mən bunu usul qabaq da demişdim. Odur ki, yəni görən nə deyər? Nəsə bir naqiz iş gördüm, görə içəri isə planmış əxlaq oldu ki, mən nə deyərim, heç kəs görmək, mən biləm, burada mən nəsə bir iş gördüm, nəsə bir keyfiyyət sərək edəm. Əsas içəri isə planmış əxlaqdır. Və ikinci bir əxlaq var. Bir əxlaq var, görməməyin, bilməməyin, avamlığın gətirdiyi əxlaq. Yəni, insan bilmir ki, dünyada bu qədər, belə deyək də, insanı çəkə bilən, insanı uyuşdura bilən cəhətlər var ta ki. O adam, o əxlaq bir əslə deyim ki, kövrək əxlaqdır. Yəni, əxlaq gələndə, görəndə nə olacaq? Allah bilir, razı mı? Bir də var ki, insan hər şeyi bilir. Bütün dünyanın hər tərəfini əxlaqlı əxlaqsan bilir. Onunla bərabər insan daxilində bir böyük bir əxlaqı, onun dayağı var və əxlaqlıdır. Və mən sizə bir mənalı deyirəm indi cavanların içində. Bizim hətta vaxtımızda olmayan qədər çox daxilən, çox bütöv, əxlaqlı, gözəl və bilikli, hətta çoxlu cavanlar var. Mən qəti sürətlə cavanlara qarşı bədbirli düşüncələr deyim. Bəs yaza bilirlər? Yazmaq, şeir yazmaq. Bəli. Bilirsiniz, şeir də yazırlar. Mən sizə deyim ki, səmi ifadələr də olur. Mənə də gəlir ki, şeirə yanaşma, bu da bir mərhələ oldu. Şeirə yanaşma bir qədər dəyişdi və o dəyişməyin də indi problemlərini biz yaşayırıq. Yəni, Amerikada kitab mintirajla çıxır, şairin kitabı. Və tutaq, Türkiyədə mintirajla çıxır. Şeir mətindir, belə bir anlayış oldu. Şeir, bütün şeir poetik mətin, hər poetik mətin şeir deyil. Şeir, mən sizə deyim ki, mənə gəlir ki, poeziya yaranışında şifahi sənətdir. Şair təkcə kitablarda olduğu qədər deyil, əsas yaddaşlarda olduğu qədərdir. Razmın, yəni insanlar. Və biraz ona görə indi mən çox zaman şairləri görürüm, şeir oxumaq istəyəndə telefonla başlayır oxumağa. Yəni telefon olmasa nə olacaq? Yəni bu bir yanaşmadır, istədiyim, yanaşmadır. Mənə gəlir ki, bu da bir dövrün deməli gətirdiyidir. Niyə deyirəm sizə? Deməli, mənim bir müəllim vardı, bunu da mən demişəm, təkrar bir anasıdır da. Deməli, mənim Tarkovski, o həmişə deyirdi ki, bu inkişaf, texniki inkişaflar, texnologiya. İnsan texnologiyayla özünə yeni-yeni protezlər düzəldir. Yəni, tutaq ki, maşın ayağın protezidir, nə bilim, televizor gözün protezidir, otur gedib gəzək, özün görməlidir, belə baxır və belə-belə gedir. Amma indi də bu kompüterdə beynin protezidir. Bəli. Siz insanlar, siz, yəni ona görə, yəni elə bildim ki, kitabı heç vaxt əvəz edə bilməz mən düşünürəm. Amma mənə gəlir ki, bu texnologiyaların içində ruh və mənəviyyət heç vaxt itməyəcək. Yəni buna inanıram. Bu mənada mən belə göründü köhnə düşüncəli adamam. Amma mən inanıram belə də olacaq. Baxın, təzə şeydən xəbərim var. Mən biraz öncə qeyd elədim ki, bizə həyat üçün fəlsəfə lazımdır. İnsan kimi formalaşmaq üçün, yaşamaq üçün və sizin şeirlərinizdə biz fəlsəfəni ritmik, poetik formada
daha belə rahat formada dərk etməyə başlayırıq. Növbəti şeirlərinizdə, növbəti kitablarda isə uşaqları tərbiyə missiyasını görürük. Biz maraqlıdır ki, şairlər müharibə vaxtı nə edirlər? Onların missiyası necə dəyişir? Birinci müharibə vaxtı, mən bir də bir yazımda demişəm, biz qəribə bir nəsillikdə. Biz elə bil ki, bir müharibədən sonra doğulmuş atalarımız getdi müharibə, öbür müharibə evlatlarımız getdi. Biz müharibəsiz qalan özümüz, yəni döyüşmək mənasında. Amma bir o nəsildir, bir uşaq vaxtı ancaq oyunumuz dava olur. Və bizim yadıma gəlir ki, uşaqlıqda ən böyük dərdimiz o idi ki, niyə biz olmadıq, biz gedib vuruşmadıq. Yəni bu nəsillə, biz bu hisslərlə böyümüş nəsilik. Mən həmişə onu demişəm, atalarımız gəldi, sonra da evlatlarımız getdi o müharibəyə. Bilirsiniz, müharibə nədir ki? Müharibə əslində dünyanın ahəngini pozmaqdır. Yəni və bir Tolstoyun gözəl fikri var. Bütün müharibələr, bütün təbii fəlakətlər, zəlzələlər, nələr olursa olsun, bunlar hamısı əslində xırdalasan, xırda insan faciələri, ailə faciələri, yəni o qlobal şeydən çıxarsan, yəni günlük başlarsan fərdi baxmağa, hamısı nədir? Və o faciələr hamısı şairdə təbii ki, əksədə doğru, da şairdə əksədə doğru mu bilməz ki. Mən bilirəm ki, biz müharibəmizi yazdıq. Mən deməli, bütün bəlkə dünya poeziyasında ən gözəl müharibə şeirləri olan milli poeziyasında bir Azərbaycan poeziyasında bizim təsəvvür edin müharibə ilə bağlı Əli Kərimin, hətta Süleyman Süleymanlı Ana və Paşalardan şeirindən başla. Görün nə qədər və sonrakı illər çox, yəni müharibə yaşanıb, o hiss yaşanıb. O yəni müharibə vasitəsilə ki, sən hər döyüşdən bir şeir yazırsan. O hiss yaşanıb. Mənə gəlir ki, bu bizim bu fəlakətlərimiz ki var, bu Qarabağ müharibəsi, bu fəlakətlər də əksini tapır, ədəbiyyatda yazılır, hələ də yazılacaq. Biraz aralanmaq lazımdır, yəni o da var. Biraz aralanıb, ki bu da isti-isti, o çətindir. Yəni elə şey. Ama yazılanlar çoxdur. İcazənizlə biz də qısa bir araya keçək, sonra geridən davam edəcəyik. Təbənnəsiz studiyamızın qonağı çox sevdiyimiz şair Ramiz Rövşəndir. Maraqlı söhbətimizə ara verdiyimiz üçün üzr istəyirik sizdən. Ramiz müəllim, sizin də sevdiyiniz Mevlana'nın belə bir fikri var ki, ya göründüyün kimi ol, ya göründüyün olduğu kimi görün. Bəli. Bu mənada bir şairin daxili dünyasının, şəxsi keyfiyyətlərinin onun əsərlərində necəsə əks olunması bu vacibdirmi? Yəni özünü necəsə əks etdirir daxili? Bilirsiniz, daxili insan necə zahirən dəyişir? Öz də daxilən dəyişir də. Yəni təbii ki, insanın prinsipləri dəyişmir. Yəni prinsipləri dəyişən artıq o insan artıq qüsurlu insandır, amma insanın çox şeylərə baxışı dəyişir. Çox şeylərə baxışı dəyişir. Məsələn, mənim cavanlıqda mənə faciəvi görünən çox şeylər vardı ki, mən indi baxıram ki, onlara hətta ironiyayla baxmaq olarmış, amma sən onu o vaxt faciə kimi yaşamısan, o yaşadıqların da şeirlərdə əksini tapıbsa, o da artıq təsəvvür edin ki, o nə qədər onu o faciələri belə deyək, indi sən ironiyayla baxdığın o faciələri yaşayanlar o şeirləri oxuyacaqlar və orada təsiri tapacaqlar da. Görəcək ki, sən demə, bu hissləri, bu sarsıntıları onun kimi yaşayan başqa adamlar da olub. Şeir əslində belə də həmdərd olur insanlara və insanlar şeirdə özlərini tapırlar. Ona görə özünü tapmayan adam bu şeiri sevməz. Yəni, həmin baxır, hələ nə cür tapır. Hə, bizim ona görə, yəni hər şeirdə konkret şairin özünü görmək də biraz olmaz. Yəni, ümumiyyət necə təsir edir? Məsələn, tutaq ki, təsir şeir, siz mahiyyətcən, mən demişdim dəfələrindən ki, azad olmaqdır da, beləsən, insan hansısa bir hissdən, ya bir sıxıntıdan, bir duyğudan azad olursan. Sən azad olduqca, sən oxuyanlar da azad olur. Yəni, oxuyanlar da şeir əslində, mənə gəlir ki, şairlə birinci funksiyası azadlıqdır, azad olmaq. Yəni, azad olmayan insana şair olmaz. Yəni, daxilən azad deyilsə, ondan şair olmaq. Kimdən asılı olursa, oxucudan asılısa, yenə azad deyir yəni. Sən deyim, oxucu məhəbbətində elə təhlükələr var. Yəni, səni bir şəkildə sevirlər və sanatı bu şəkildə görsən ki, bu şeirlər sevirlər. Sən o şəkildə qalmağa çalışsan, təxminən o Məşədi Vadın o şey, sən axı sən zamanla dəyişsən və şair dəyişdiksən, şair istədiyim ki, oxucularını itirir müəyyən qədər. Məsələn, Puşkin, deməli, ilk dövründə Puşkin sevənlər, sonra Puşkin dəyişdiksən, Puşkin körlanı, Puşkin özü yazmır deyənlər də o. Heç nağına gəlmir ki,
Puşkin diye birine yazdır da. yani o manada ümmet istediğim şey Svetlana Hanım'ın güzel sözü var. Diyor ki bu şairi yani necə yazmak ne? Diyor hiç kez çehmetçiye diyebilmez ki çehmeni böyle için. Ya başımızda diyor durup desen ki çehmeni böyle için. Durup döner diyor ki gelişinle başlıyor. Bacarırsın gelsen tek. Ama diyor şairi hamı diyor ki. Neyse yazmak her şey var. Yani her şehrinde şair özüdür. Bütün şehirlerinde. Ama şairin her defa özünden yani biraz değişmek, daha biraz ağıllı olmak, biraz daha soğukkanlı ve bir dakika daha istikanlı olmak. Yani şairin hakkı var. Yani her şehri şairin özü diyen onu az kala biyografik bir şehir kimi okumak o düzgün görür. Bakmıyor ki biyografik megamlar çok şehirlerde. Şehir üreyen aslında biyografi aslında. Yani bu hissettiklerinin. Elbette. Peki şair, değil, şair başka insanlar da hissettiklerinin. Ona göre de ben istediğim o Schopenhauer'ın güzel bir sözü var. Ben onu Vinicius'a istat yatmışım. O diyor ki zaman hakkında en değerli hareketleri şehir değil, faiz değil. Tarih kitapları demir. Çünkü şair hissiyatı değil. Mesela ben o fikir deyim ki tutak mesela Sovyet dövrü hakkında. Tesadüf edin ki bir var Sovyet dövrünü terennüm edeyen mesela bir ideolojiye ideolojiyanı vuran ve tariften dahil olmak da ki bakıyoruz güzel şehrin adını çekmiyor. Taş Süleyman İslam sanki terennüm edip de ve tutak oradan taş Salcınist'in Sovyet sistemini tenkit edip de işte. O, ama tenge deliyenle terfiyenler her ikisi hansı meganda seyredip o sistemden asıl olurlar da. O sistem yani gedenden sonra rast mı ben? Öyle ki mahiyeti tengeçinin de. Ama bir de bak şair hissiyatın yazısı. Mesela bir bak ki Tarkovski'nin Stalker filmi. Ya tutak ki mesela bir şairin Brodsky'nin Nansa şehri, Vansensin Nansa şehri. O şehirler artık hissiyatı bir ona göre o his asıl hissi o değil. Asıl düşünceni dövr hakkında asıl reaqiyyəti şairin hissiyatı deyir. Ona göre hissiyat daha dəqiqdir. Belə bir fikir var ki, ümumiyyətlə uşaq dünyaya doğru gələndə o hisslərlə qavrayır hər kəs, emosiyaları hiss edir. Daha sonra görməsi, düşüncəsi və toxunuşu digər duyğu orqanları inkişaf etdikcə o hiss etməsi qapanır. Amma şairlərdə bu qapanmır. Yəni onlar çox rahatlıqla digər insanların emosiyalarını hiss etdiklərini duya bilir. Ona görə Kant deyir ki, şair uşaqlığın həmişə daşıyandır. Konfutsi, mən sizə deyim ki, Konfutsi sözünün mənası müdrik qoca uşaq deməkdir. Bir qoca uşağım mən bu yaşımda, mənim elə bir şeyim var, bir dəli ağıl var hələ başımda. Təkcə mən şaşmadım, hamı şaşlandı, hamı şaşmayanda mən şaşabildim. Yəni bu şairlə bağlı elə şeylər var. Doğru təbiidir. Amma sizdən bir şey deyim ki, uşaq anlayışı, yəni çox təkcə Freyge, çox böyük filosoflar o işlə məşğul olublar. Və hətta Hegelin özü. Uşaq yaddaşı və uşaq psixologiyasının alt qatı bütün bəşəriyyətin keçdiyi olan sual qatlardır. İntuitiv və deməli istihbe formada, yəni xatif formada hamısı orada var. Və oradan hansı qatlar üzə çıxacaq onu zaman həmişə göstərir. Və ümumiyyətlə yeri gəldi deyim, Faulkner'in bir gözəl sözü var, deyir ki, insan öz yaddaşının məcmuidir, cəmidir, yəni yaddaşının məcmuidir. Amma yəni, mən o fikri çox sevirəm, amma aksioma deyil. Yəni, eyni yaddaşının iki sahibi, eyni əxlaqın və eyni düşüncənin sahibi olmurlar. Təsəvvür edin ki, iki uşaq məktəbdən çıxıb gedirlər. Deməli, yolda görə ki, 4-5 uşaq yığışıb, birini döyür, bir uşağı döyür. Eyni görcəli mənzərə, düzdür mü? Biri qaçır o döyüləni istəyir bunların əlindən alsın, o birisi qaçır gəlir bir təpikdə vurur döyənlərlə bir yerdə. Biri özünü döyülənin yerində görür, biri döyənlərin yerində. Amma gördüyü mənzərə eyni mənzərədir, düzdür mü? Artıq yanaşma, psixologiya dəyişir. Ona görə sonra müxtəbə böyüyən uşaqlar hamısı eyni olardı, eyni deyil. Eyni deyil. Amma yəni sizə dediniz, amma yenə deyim, hər halda o uşaq nəyini, uşaq təsəvvürünün, dünyanı uşaq dərk etməyinin təmizliyini, saflığını saxlayın. Bu da çox çətindir. Bayaq Sevinç xanım dedi ki, bu zamanədə o şeirlər, amma bütün zamanələr üçün şeir. Rəmiz müəllim, indi ki şair ruhunun diktə etdiyini yazanda, duyğularını sözə köçürəndə o əbədi olur, hər hansı bir ideologiyanı deyək ki, təbliğ eləyəndə yoxdur. Mən istəyərdim, yaradıcı insanın günahından danışaq. Şairin günahı nə ola bilər? Bilirsiniz, şairin birinci günahı şeir yazmaqdır. Bilirsiniz də, bütün hətta qədim
deməli Platonda hətta Platonda var özünün şairləri buraxmırdı da özünün ideal cəmiyyətinə. Sonra dinlər də var. O yanaşma amma sizə deyim ki məsələn tutaq ki o istəkdə söhbət şairə sevgisizlikdən getmir. Şeirin gücü şeir insanları müəyyən mənada ekstaza gətirə bilər. Şeir insanları vəcdə gətirə bilər və vəcdə gəlmiş insanlar təsəvvür edin ki biraz idarədən çıxa bilər. Yəni şeir belə bir şey var. Yəni şairin insanlara təsir eləmək gücü var. Və bu gücün yəni təhlükəli tərəfləri də ola bilər. Yəni amma sizə deyim ki mən poeziyanın ruh hadisəsi, də şeir təsir, dil hadisəsi deyil. Poeziyanın insanlara təsirini təhlükəli görməm. Nəsiminin Qübriyyə məsələn, Nəsimi ilə bağlı yazdılar. Məsələn, Nəsimi çox dediyi şeylər hamısı çox ilahi duyğularla hürufili gözü, yəni o elə bir Nəsiminin dediyi hətta ənəlhəq sözündə heç bir küfür yoxdur yəni mahiyyətən. Amma 20-ci əsrdə qəribədir. Poeziyanın o ixtiyarı yavaş-yavaş poeziyadakı başları mətnə çevrilməyə və insanların ruhuna hökm verəmək meydanını verdi musiqiyə, xüsusən yüngül musiqiyə verdi. Bir istibi var ruhun ifadəsi və vücud mahalları da. Yəni təxminən 60-lərdən başladı. Mənə gəlir ki, Beatles-dan sonra artıq deməli yəni yeni Presley-lə başladı. Nə qədər qərib olsa da mən yadıma gəlir. Ondan sonra bir yavaş-yavaş yüngül musiqi poeziyanın yerini tutmağa başladı. Axırda gəldi Bob Dylan Nobel aldı. Yəni bunlar hamısı şeylərdir. Yəni şeirin mərhələn ki gün işığı kimi də poeziya belə də günün altında çox qalsan o da təhlükəlidir, o bənövşəyə şalır. Poeziya deyilədir, yəni poeziya insanın qanına qarışır. Poeziya mən ciddi təhlükə görmürəm. Dünyanın təhlükələri tamam, başqa təhlükələr var, çox dözdür. Dediyinizə görə biz qadını o qədər alçaltmışıq, gətirib onları kişilərlə bərabər etmişik. Alçalan qadın necə bir kişi böyüdəcək? Bu Yevşenkanın sözüdür. Şeiri var və deyir ki, biz görün qadını nə qədər alçatmışsın ki, gəlib onu kişi ilə bərabər səviyyəyə almışam. Mən bir mənalı razıyam o sözlə. Yəni, qadınla kişi bərabər yuxuludur söhbəti, o mahiyyət etibarilə kişilərin elə bir şey qadınlara bir, nə bilim, bir hörbət ələbəti kimi. Qadın kişinin başının tacıdır. Yəni, mənim düşüncəm bu nə qədər poetik səslənsə də mahiyyətcən. Siz təsəvvür edin, biraz loru da olsa deyim sizə. Məsələn, bir ailədə təsəvvür edin ki, bir kişi haqqında nəsə bir qüsurlu bir söz desinlər. O nə böyük faciədir ki, amma bir qüsur sözü onun xanımı haqqında desinlər. Şiva gəl. Yəni, deməli o. Bilirsiniz, yəni sevgi əslində mahiyyət etibarilə sevginin bir ölçüsü var da. O da qorxudur, itirmək qorxusu, yəni kim daha çox itirmək qorxusundur. Amma mənə gəlir ki, xüsusən Azərbaycan qadını, mənə bilirəm, çox güclü qadındır. Xüsusən bu son 30 il bizim qadınları çox böyük sınaqlara çəkdi və onlar da və ikincisi mən sizə deyim indi son hər şeyin deyir bu deyib azadlıq yəni nə bilim o qüsurlu tərəflərini dedi amma görün ədəbiyyatda nə qədər maraqlı qadınlar nə qədər maraqlı qızlar yəni o biraz içərdən sıxıntıdan biraz azad olursa bunun iki tərəfi də var da yəni amma bu bir tərəfi də var ki özləri daha səmimi ifadə edə bilirlər. Bəs bu alçalan qadın necə kişi böyüdür? Yox alçalan qadın deməli yox yəni deyir ki orada siz o poetik yəni o ifadə o məndə deyir yəni deyir ki bir gün qadını nə qədər aşağıya nə qədər endirmişik ki onu gətirib kişilərlə səviyyə qoymuşdur. Yəni bu sözün mahiyyəti odur. Yevşenkanın mahiyyəti odur. Yəni o da alçatmaq, yəni mənəvi mənada deyil alçatmaq. Yəni endirmişik qadını və güya ki yüksəltmiş əslində mən endirmişdim. Mən növbəti sualım bir qədər uzun ola bilər. Üzr istəyirəm. Sualdan öncə o priça deyirlər. Məsəl danışmaq istəyirəm. Bir gün bilirsiniz ki Konfutsin bayaq adını çəkdiniz. Şərq filosofu. Bir Yapon sansey olur, müdrik insan olur. Bir gənc yaxınlaşır, deyir ki, bəs mən özünüzə şagird götürə bilərsiniz, mürid. Deyir, mən sənə bir sual verəcəm, amma sualı cavablandırsam, mən sənə o zaman özümə şagird götürə bilərəm. Deyir, nədir sən həyatda? İblisi görmüşsən, deyir, yox, nə danışırız, həyatda iblisi yoxdur. Deyir, bəs tanrını? Deyir, yox, həyatda tanrı da yoxdur, bu dünyada yaşamır. Deyir, get, mən sənə vaxt verəm. Əgər iblisi və tanrını görsən həyatda, dərk etsən, yaxınlaşarsan, mən səni qəbul edərəm. Üstən 20 il keçir, gənc gəlir müdrikin yanına.
20 il öncəki dialoqlarını xatırladır. Müdrik soruşur ki, nə dəyişdi? Gördün iblisi və tanrını? O çox ibrətamiz bir sual verir. Mən iblisi dostlarımın xəyanətində gördüm. Mən iblisi yoldaşlarımın üstünə atan şəhərdə böhtanda gördüm. Mən iblisi arxamca sancılan xəncərdə gördüm. Bəs tanrını nədə gördün? Deyir, mən yolda susuz qalmışdım. Bir insan mənə yaxınlaşdı, su verdi. Mən onda tanrını onda mərhəmətdə gördüm. Amma iblisi dostlarımın xəyanətində və şəhərdə böhtanda gördüm. Maraqlıdır, siz tanrını həyatda nə də görmüsünüz? Necə dərk etmişsiniz və iblisi nə də görmüsünüz? Bilirsiniz, yəni iblis anlayışı mən sizə deyim bizdə. Yəni bir biraz şərti anlayış olaraq. Mən yəni sizə deyim ki, yəni nə qədər ki var tutaq Avropa mədəniyyətində, Avropa düşüncəsində iblis var. Bizdə əksəriyyət yoxdur bizdə elə. Yəni iblis az qala Tanrı ilə üzbəüz, Allahla üzbəüz qoyulan. Mənim hətta bir tərcüməmişəm vaxtı ilə Şarbadərin iblis duası var. Sən ögey atamız, yəni iblis onun vəziyyəti ki, ögey atamız deyə bizə kömək elə. Deməli, bilirsiniz, Tanrını görməyə, Allahı görməyə çalışmaq biraz mənə gəlir ki, o da bir çox sadələ düşüncədir. Çünki nə axtarmaq, yox, Allah hər yerdədir. Yəni, o mənada o hər yerdədir, hər yerdədir. Deməli, Dostoyevski gözəl sözü var, deyir ki, insanları Dostoyevski rahat görür. Orada deyir, bir insanlar var ki, onlar bilirlər ki, görən var və bir təbii insan var ki, elə bilirlər ki, görən yoxdur. Yəni, görən var. Mənim üçün, mən həmişə ömür boyu o hissini yaşamışam ki, görən var. Yəni, məni həmişə görən var. Və mən yazdığım şeylərimdə də bu hissini yaşamışam. Yəni, bu hissini. Qaldı, bilirsiniz, bir də mənə bir söhbətdə sual verdilər ki, xeyir nə şəhər? Yəni, siz dediyinin davamı kimi deyirəm ki, niyə bu dünyada bu qədər şəhər var? Yəni, xeyir. Mən dedim ki, tərsinədir, əksinədir. Dünyada xeyir həddən artıq çoxdur, şəhər çox azdır. Amma xeyri insanlar norma kimi qəbul edirlər. Və orada bir sad çəkdim. Bizim indi Əlşat yanı kəndimizdə, Qubatlı rayonunda, bizim kəndin Bərkşat çayı vardı, gözəl də bir çaydı. O çaydan, deməli, ömründə bir dəfə o çayda adam batmışdı. Bir dəfə cəmi. Əl danışdı, flankəs batandan 5 il qabağa, flankəs batandan 3 il sonra normadan çıxıb axı. Yəni şər o mənada adamə gəlir çoxdur. Şər çox deyil. Şər çox olsa dünya qalmazdı ki, insanlar beş yerdə dünyada yaşamazdı ki. Mənim deməli Mövlananın çox bəli oxumuşdum. Çox böyük fikirdə adam sayılır. Bəli, 5 adamdan biri hesab edilir. Bəli, bəli və təkcə dünyada belə qəbul olunur. Və Konya'da olanda da həmişə ziyarət edirəm onu. Mən sizə deyim ki, insanlar da əsasən də özdə çox gəlirlər Yaponiyadan, Çindən, hər yerdən. Bəli. Mən deyək ki, dinlər üstü belə bir şairdir. Və yadıma gəlir, mən bir də bir Fars jurnalında müsahibəmdə demişdim ki, ədəbiyyat nə inəsək, biz iki nəfərin arasında nə yazsaq. Mövlanə ilə Dostoyevski. Çünki Allah Mövlanədən insana Dostoyevskidən yaxın olmaq mümkün deyil. Və deməli təsəvvür edin ki, Mövlanənin bir yazısında, şeirində var, amma elə belə mən ki, budur ki, yəni mən səni axtardım, Allah deyir, mən səni axtardım, səni kilisədə görmədim, nə bilim, məsid axtardım, İbn Sənanın kitablarında görmədim, mən sənə gəldim evə və səni könlümdə tapdım. Mən sizə deyim ki, mən bir şeir yazmışdım, çoxdan, o şeir yazdım, məsələn, bu Mövlanənin şeiri o qədər yazdım, deyirdi amma bu fikir, amma doğmalıq vardı, mən biraz fərqli tamamladım, sizə deyəcəm. Deyir ki, görünmədin bir kimsəyə, çətin mən də tapım səni. Qanadım yox, uçum göyə, göy üzündə tapım səni. Bir buludun üstündə mi, göyə qalxan tüstüdə mi, məsciddə mi, kilisədə mi, hansı dində tapım səni. Mən bu Allahsız ölkədə çaşmışam yolu bəlkədə, hansı dalanda, döngədə, hansı tində tapım səni. Kim bilir necəsən, necə, kim bilir, bəlkə bu gecə sən idin qapımdan keçən, tanımadı qapım səni. Hər qapımızdan keçəndə onu görmək. Ona yazmışam, haradasa bəlkə bir 40 ilə qabaq. Hər qapımızdan keçəndə o var. Yəni biz o cür düşünsək, nəslimi odur da, yəni bizim hamımız onun zərrələriyik də. Birisi də hurufiliyi
bir cümlə ilə ifadə eləsən, cümlə budur ki, insan proqramlaşmış kainatdır. İnsanda bütün kainatın modeli var. Və o zaman gəldi onu göstərdi. Bir insanın bir hüceyrəsindən klonlaşma edilir. Deməli, var da, əgər insanda bütün kainatın modeli varsa, deməli, insanın hər hüceyrəsində də insanın modeli var. Rəmizim, mən Ramazan ayında görüşürük. Bəlkə oruçsuz bir su içirik masamızda su var. Su içirik. Mən sizi nəzərə alıb bugün qəzə eləmişəm. Elə biləm ki, elədiyim ən böyük qəzə bu olar. Allah qəbul eləsin oğullar. Allah qəbul eləsin duanızı. Rəmiz müəllim, bütün kişilərin ürəyində bir günah kimi saxladığı, gizlətdiyi qadını olur. Bəlkə özündən başqa heç kəs görmür o qadını. Eyni günahı qadın da törədir. Onun da bəzən ürəyində günah kimi gizlətdiyi kişisi olur. Necə hesab edirsiniz? Bu ağır günahdır. Bilirsiniz, günah, mən onu yenə günah ifadəsi biraz mənə belə çox ağır gəlir. Çox kəskin ifadədir. İnsan axı insan ümumiyyətlə vurulan məxluqdur. Tez sevən, yəni bir əsrəmi sevdiyordu ki, sən sevgi nədir? Sevgi sən onun üçün imkina eləməyə bacararsan hər şeyi. Sevgi bu yoxsa deməli sevgi yoxdur. Yəni o mənim üçün yox, mən onun üçün. Yəni sevgi budur da, bunun başqa tərəfi artıq sevgi deyil, bu başqa şeylərdir bunlar hamısı. Yəni mən elə bilirəm ki, o mənada bizim yaddaşımıza qayıtsaq uşaqlıqdan keçdiyimiz işlər, amma o ciddi bir günahdırsa, yəni içəridə kimsə var və o olan illər boyu mane olur sənin yanındakinə, o demək sən yalan ömür yaşayırsan. Yəni artıq o ömür mənim bir şeyim var idi. Yəni mən o mövzulara gedirsə onların hamısını deməli günaha batır hər adam. Kimdir yanımızda yatan, yuxumuza girən kimdir? Onlar bir 40 il qabaq demişəm. Amma yenə yəni bunlar mahiyyət etibarilə onlar hamısı zamanlarla gəlir. Çox günahkar kişilərin üstündə ağlayırlar da. Mənim qara paltarlı qadın şeirim odur da. Yəni deməli mən o tədbirdə də dedim, o görüşümdə. Deməli, burada bir qadınların bir tədbiri olmuşdu və orada Türkiyədən bir qadın, bu uşaq, gənclər o sahədə işləyəndə, o demişdi ki, biz həmişə bizə qəribə gəldi ki, Azərbaycanda kişilər niyə 100 il, 120 il belə yaşayırlar. Amma deyir, Ramiz Öşəyənin şeiri bizə izah edir ki, kişilər çox yaşamaqdan qorxmurlar. İstəyən 100 yaşında da ölsə, qəbri üstü ağırlayasın, bir qara paltarlı gözəl qadına ümidi var. Yəni, bir qadın olacaq. Yəni, o mənada, yəni, mənə gəlir ki, hətta günahkarları da sevirlər bəzən, xüsusən kişiləri. Ana bətni qəbirdir. Həyat doğumla ölüm arasında bir pauzadır. Və o insan xoşbəxtdir ki, onun ömrü yox, ölümü uzundur fikri. Astıma çıxıb sizinlə bağlı oxuyanda, bəlkə ölümdən çox qorxursunuz ki, ölümü bizə də, özünüzə də cəzbedicə göstərirsiniz ki, biz qorxmayaq ölümdən. Yox, bilirsiniz, mənə çox sovet vaxtından çox deyil də ölümdən nə bilim yazmaq. Mən əslində ölümdən çox yazmış saymıram özümə. Varlığın, insanın dünyada mövcudluğunun bir sübutu var da. Yəni, mən ilahi ölürəmsə deməli, mən sağ idim. Başqa bütün, hətta doğulmaq sübut deyil, çünki insan ölü doğula bəlkə. Yəni, deməli, sübut budur, yəni varlığın. Bir şəkildə o da yəni. Amma məndə, yəni, o bir, bütün dinlər və bütün poeziyalar, ədəbiyyatlar, poeziyosundan insanı həyatla, bölümdən barışdırır. Dünya ilə dalaşmaq asalmışdır və çətin dünya ilə barışmaq. Şair öz çətin barışır dünya ilə. İnsanlar var ki, onları ölümdən barışdırmaq çətin. İnsan var ki, onu həyatla barışdırmaq çətin. İnsanlar düzü müxtəlifdir. Deməli, bizdən bu tüsfəsibənin belə bir frazası var da, ifadəsi budur ki, bizim həyatımız ölümümüzdə qısa fasilədir. Yəni, biz təsəllim bizə qədər ki və bizdən sonra ki, bütün bizdə olmayacaq vaxt. Mahiyyət etibarilən və insan, mən də yazmışdım ki, elə bir balıqda suyun altında üzrək, bir də bir anlıqda çıxdı suyun üzrünə, gün vurdu onu, göründü və getdi. Amma insan var ki, bir anlıq ki var, o görünür. O görüntü, o gün vuranda onun işığı özündən əvvələ də şöyle, özündən sonra söyləyir, Nəsimi, Füzuli, elə insanlar var da. Yəni, sən o fasilədə necə yaşayacaq? Yaşayacaqsan, neyin yaşayacaq, böyük şərtdir də. Yəni, mən sizə deyim ki, mən ölümdən qorxmuram. Mənim, alda bizə sevdiklərimizin itkisini qismət eləməsin. Özümüz həyat təbii şəkildə insan yaşayacaq, gedəcəkdər. Amma
deməli insan öləcəyini bilməlidir həmişə. Ən təhlükəli insanlar öləcəyini, insan ölümə inanmır ki, öləcəyini. İnsanda elə bir psixoloji şey var ki, inanmır, amma o adamlar çox təhlükəli olur bəşəriyyət üçün də, insanlar üçün də. Ümumiyyətlə, deməli, mənim qabaq mühazirlərim var idi və o mühazirlərində mən deyirdim ki, bütün dünyanın başına oynasanlar, bu 100 illər boyu da, deməli, Don Kixotla Hamletin simbiyozlarıdır. Deməli, Don Kixot kimi xəyalpərvərdir, Hamlet kimi də fəaldır. Bizi bir var ki, xəyalpərvərdir, məsələn, Kirdəş, Qurt, Avlumov kimi, fəal deyil axı, Ştolstoy. Amma belədir ki, həm xəyalpərvərdir, həm də fəaldır da. Ki, dünya devletinin böyük qəhrəmanıdır da, bilirsin, bir şey fikirləyirsin nə qədərdir. Yəni, qaldı ki, o şeylər insan həyatı haqqındadır bizim yazdıqlarımız. İndi mənim çap elətdiyim, 70-ci ilə şeylərimi indi başlayıram çap elətdirməyə. O bir başqa, tamam başqa bir dövrdür və başqa yanaşmadır. Hər yaşın öz yanaşmağı var. Mən biraz çap olunmağa arada böyük fasiləm oldu Sovet vaxtı, mənim 17 il. Mən biraz o tərəfdən, arxadan başladım. Əvvəlki yerdə çox şeylər qaldı, çap olunmamış. Amma bir şey istə deyim. Deməli, bilirsiniz, 20-ci əsr mənim şeirlərimlə bağlı həqiqətə bak, onları deməyə məcburam, çünki görürəm ki, anlaşılmır. Ədəbiyyat həmişə poeziyadır, həmişə həyatla içişədir. Həyatla, elmlə, hamısına içişədir, hamısına. Bir Qaçev var idi, deyəsən, rəhbələ getdik, filosof Görgü Qaçev. O çox gözəl göstərdik ki, biz elmlə, məsələn 19-cu əsri təsəvvürlə, o Kopernik nəzəriyyəsində yer öz yox ətrafında fırlanır, həm də günəş ətrafında fırlanır. Ən məşhur rəqs nə idi? Vals. Bəli. 20-ci əsr gəldi kvant nəzəriyyəsi, qırıq dalğalaşdı. Birisi Michael Jackson hərəkətləri yazıda salın. Yəni mahiyyət etibarı ilə hətta deməli mədəniyyət, birisi ən qədim sənət, mədəniyyətin ən qədimi rəqsdir də, insanın ən qədim ifadəsi rəqsdir. Yəni də rəqsə təsir edir. 20-ci əsr və 19-cu əsrin axırı və 20-ci əsrin əvvəli Azərbaycanda teatrın bulmudur. Teatrın yaranmağı, teatrın havası və bir dünyada. Təsəvvür bizim ən teatral şairimiz Müzəffər Sabirdir. Bizim o dövr üçün ən inqilabçı, ən müasir şairimiz Sabirdir. Təkcə ona görə ki, Sabir satira yazır. Ona görə ki, Sabir əslində bəlkə heç tamaşa da görməmişdi və bəlkə heç bir dənə, məsələn, Cavid ondan qatda çox pyeslər yazmışdı. Amma Sabirin şeirləri, hamısı fikir verir, hamısı onlar elə bir ki, bir monoloqlardır. Sabir obrazdan obraza girir, düzdürmü? Xəyalı kimdənsə danışır. Yox, özü yox. Məsələn, Əkinçi də Sabirdir, Fəhlə də Sabirdir, nə bilim, Xanbazlam Sabirdir. Səhnələri görürük. Bəli, səhnələri görürsünüz. Bizim dövrümüz 50-ci illərin sonu, 60-cı illərdən da başlayaraq, ümumiyyətlə, 20-ci əsr kinonun audiovizual, 60 audiovizual sənətin bütün dünyanı götürdüyü bir dövrdür və mahiyyət etibarı ilə, indiki məsələn ki, biz bu dövrü görürük və poeziya bundan qarata qalan mövcudur. Mənim hər halda senarist olmağımdan da əvvəl hələ senar yazmamışdım, məndə kinematografik duyğu güclüdür. Mənim şeylərim və siz təkcə poeziya faktı saymayın. Mən situasiyaları yazmağı sevirəm. Mənim şeylərim hamısı situasiyalardır. Şeir hissin mənzərəsidir. Amma mən situasiyada hissin mənzərəsi vermək istəyirəm. O situasiyaları şairin borcu deyil. Situasiya filmdə olar, hekayədə olar. Siz baxsanız. Və mənim ona görə də hərdən mənim özümdə qəribə gəlir ki, bu şeirlərin populyarlığı. Çünki insanlar o situasiyada özlərini görə bilirlər. Yəni, bu 20-ci əsrin mən bilən gətirdiyi bir anlayışdır. Qəribədir ki, bu yandan kino gəlir, audiovizual sənət. Bu yandan bütün dünyanı götürür və bu boyda poeziyanın zənginləşmə imkanı olan yerdə birdən-birə poeziya başlayır ki, mətin şunlar, biz mətinik, biz yazıyıq, tekstlik. Təşəkkür edirik biz sizə. Ruhumuzun qulaqlarını açıb maksimum sizdən çox şey öyrənməyə çalışdıq. Təşəkkür edirik. Bizə şərəf verdiniz, qonağımız olduz. Və tamaşaçılarımıza bildirmək istəyirik ki, indi biz əlimizə çox dəyərli kitablar tutmuşuq ki, may ayının 15-də saat 4-də Elmlər Akademiyası yaxınlığında yerləşən Libraf kitab evində gəlib şairlə görüşüb, bu kitabları imzalı əldə edə bilərsiniz. Qonağımız, sevimli şairimiz Ramiz Nürşəndi. Mütləq görüşəcəyik. Çox təşəkkür edirik. Çox sağ olun. İmzalı yazacağım. Çox sağ olun. Səhətinizdən doymadısa həmin görüşdə davam edəcəyik. Dikdabanlaydı. Sağ olun. Sağ olun. Sağ olun.